Hökumət orqanının məlumatları göstərir ki, İngiltərədə 2024-cü ildə göy öskürəyə yoluxan körpələrin sayı iyun ayına qədər 10 mini keçib və bu 6 ay ərzində 10 körpə həyatını itirib. Böyük Britaniyanın Səhiyyə Təhlükəsizliyi Agentliyinin məlumatına görə daha bir körpə göy öskürəyə yoluxduqdan sonra vəfat edib. Körpə sağlamlıq mərkəzinə boğucu öskürəklə çatdırılıb. Diftiriya, tetanus və poliomielit xəstəliyinə qarşı müntəzəm peyvənd almağına baxmayaraq körpəni xilas etmək mümkün olmayıb. Əksər hallarda 15 yaşdan yuxarıda uşaqlarda görülən göy öskürək 300-dən çox uşaqda təsadüf edilib, deyə Böyük Britaniyanın Səhiyyə Təhlükəsizliyi Agentliyindən bildirilib. Mütəxəssislər isə qadınlara hamiləlik dönəmində göy öskürək əleyhinə peyvənd olmağı tövsiyə edir.